Azərbaycan ordusunun şəhid olan hərbçisi kapitan Nəcməddin Akifoğlu Savalanov bugün doğulduğu İmişli rayonunun Göbəktala kənd məzarlığında torpağa tapşırılıb. Dəfn mərasimində Müdafiə Nazirliyinin əməkdaşı polkovnik Abdullah Qurbani, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin nümayəndələri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Şəhidin övladları atalarının onlara öyrətdiyi şeirləri səsləndiriblər. Daha sonra igidliyə görə medal şəhidin yaşca ən kiçik övladının yaxasına taxılıb. Şəhid zabitimiz yaylım atəşləri altında torpağa tapşırılıb. İgidliyə görə digər medal İmişli olan şəhidimiz baş leytenant Cavid Dədəkişiyevin atasına təqdim olunub.